Rayon mərkəzindən 35 kilometr aralığda dağların qoynunda bir kənd. Bəs bu kəndi digərlərindən fərqləndirən nədir? Bu kənddə evlərin damının torpaqla örtülmə ənənəsi hələ də davam edir. Görüntülər Qubanın Uçqar Buzuq kəndindən. Hazırda kəndin yerləşdiyi ərazi 15 santimetr hündürlükdə ağ örpəyə bürünüb. Hal-hazırda biz Buzuq kəndinin bir evinin damındayıq. Hər gün qar yağsa belə kənd sakinləri öz damını bax belə qaydada kürüyərək qarı yerə tökürlər. Kənd sakinlərı isə hərəsi bir alətlə evlərini qardan təmizləyir. Səbəb evlərin damlarının torpaqdan olmasıdır. Kənd sakinlərı deyir ki, qədimdən qalan adət-ənənə hələ də yaşadılır. Ev tikəndə damları xüsusi torpaqla örtülür. Qar yağanda elə ki bizdə görsən ki, torpaqdanlı da dam var. Buna görə də biz çətinliklərlə üzləşirik. Bunu ən əl ləkürürük. Bu vaxta kimi biz 22 dəfə vaxtı qoş. Özü də güclüq var olur, həqiqətən var. Yağışda da damır nəticə. O da elə bir şey olur ki, qabağın görsən tutulan vaxtlar olur, deşik açılır, görsən ki, bu moməntdə orada əlbəttə ki, damlar. Bizim kəndimiz qədim kənddir. Bizim damlarımızda şifr olur. Biz yay əyləyində məyən yerlərdən torpaq gətirib damlara təfiri dammasın deyən hə. Şəhərlərində isə 20-25 dəqiqə qartəkirik. Belə olan halda qışda problemlər də dağılmazdı. Qarlı vaxtlarda evlərin damları təmizlənməlidir. Evlərin damına fərqli torpaq dökülür. Əslində damın torpaq olması qışda istilik, yayda isə sərinlik baxımından olduqca faydalıdır. Onda gedəcək ki, Budaq kəndinin qəbristanlığında hər bir nəslin öz yeri var. 20-ci əsrin əvvəllərinə kimi Budaq kəndində 3000-ə yaxın əhali yaşasa da, hazırda kənddə 300 sakin qalıb. Fərqli dövrlərdə sosial iqtisadi vəziyyətlə əlaqədar kənd sakinlərinin böyük hissəsi Quba və Xaçmazə köçüb. Aygun Çağlıyan, Emin Gülahoğlu yenilik gündəlik birgi paylaşımı üçün.